Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində Heydər Əliyev prospektində yol kənarında, prospektin kənarında yeni tikili binanın 7-ci mərtəbəsində bina 16 mərtəbəli binadır. 7-ci mərtəbəsində tam təmirli 65 kvadrat sahəsi olan mənzil təqdim edirik. Qupçalıdır, qazı var, bina tam yaşayışlıdır. Binada 2 lift var, su, qaz, ışıq daimidir. Gördüyünüz mənzilin dəhliz hissəsidir. Sanitar qovşağı tam təmir olunub. Qonaq otağımız. Ümumi sahə 65 kvadratdır. Gecə lavabolarla dekor işlənilib. Döşəmə laminatdır. Kombi xəttləri çəkilib. Yaxınlaşdırıb hər tərəfdən çəkirəm ki ətraflı görə biləsiniz. Bu gördüyünüz otaq idi. Burada mətbəximiz yerləşir. Tam təmirli mənzildir. Yaşamaq üçün hər bir şəraiti var. Qiyməti də münasibdir. 65 kvadrat təmirli qazlı qupçalı mənzil 63 min manata satışa çıxıb. Bu gördüyünüz isə yataq otağıdır. Və buradan balkona çıxışdır. Satışa yeni çıxan videolarımızı izləmək üçün kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın. Sağ olun.